komşu tankların karşısında kaçtık ya da kaman dahile değil tanklara. Gelende komandirlerdi. Komandir değil ne kadar var diyince gir tankın içine vurarlar seni. Değil diyor komandir. Gilerin tank içine ancak güvenli kızlar. Dövüşe başınızda dışarı düşman yanına gel. Arı bizi muhasiliye alırlar ama tankın üstünden her tarafı görür. Her tarafı görebilen muhasiliye düşüp kırılar. Komandirler çok şeyler danıştı onlara. Fərruxun qəlbindəki vətən sevgisi onu hərbiçi olmağa, ordu sıralarında xidmət etməyə sövq edirdi. Sonda arzularının arxasınca getdi və bir neçə il keçmi-keçli sınaqlardan keçirək peşəkar bir tankçı kimi vətəninə xidmət etməyə başladı və baş leytinant rütbəsinə qədər ucaldı. Qəlbindəki vətən sevgisi gözündən bütün qorxuları silib aparmışdı. Döyüş başlayan gündən bir amalla və bir məqsədlə qələbə üçün döyüşüb Zabit Hüseynov. Çox sakit uşaq olur Fərruh. Məsələn, nadinsliklə dərəcə tutan iş olmuşdan sakit uşaq olur. Elə məktəb vaxtı da, məktəbində dərsinə gedib dərsini hazırlayıb. Yəni, bizə əziyyət vermiyor. Onun qəhrəmanlığından danışırlar. Özü demişdi onsuzda ki, mən qəhrəmanam, mən Əzaslanovam. Onlar da gələndə çox danışdılar. İndi eşidənlər də deyir ki, onların danışığını eşidəndə adam ürəyi sirdi yerindən çıxsın ki, elə bir qəhrəman var imiş. Qəhrəman oğul var imiş. Oğlumla fəxr eləyirəm. 30 illik həsrətə son qoyuldu. Nə deyim, torpaqlarımız azad oldu. Özü demişdim, vətən sağ olsun. Fərruh yuxarıların da gördüyü kimi Qarabağa tank üstündə girdi. Baş leytinant şanlı qəhrəmanlıq salnaməsi yazdı. Zəfərlə bitən 44 günlük marafona canları bahasına, qanları ilə imza atanlar oldu Fərruh. Adı tarixə həkk olunan Fərruh Hüseynov, Rezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra 4 medalla təltif olunub.